Milli məscəb bir neçə nazirliyin Bakıdan köçürülməsi təklif edildi. Bu təkliflə Millət vəkili Fazil Mustafa çıxış elədi. Onun fikrincə qonşu ölkələrdə də bu təcrübə mövcuddur. Biz e, bir neçə nazirliyimizi xüsusilə də Qarabağda daha çox e, layihələr həyata keçirən nazirlikləri Gəncə şəhərinə köçürərək Gəncədən bu prosesin idarə olunmasını təmin eləyir. Ölkənin ikinci şəhərini biz daha aktiv bir vəziyyətə gətirək. Diqqət eləyirsinizsə, Rusiyada bir çox qurumlar Sankt-Peterburqa köçürüldü Moskvadan. Müxtəlif bu cür xarici ölkələrdə də, Türkiyədə də belə bir ənənə var. Ankaradakı bəzi qurumlar, nazirliklərin bir qismi əsas fəaliyyətini İstanbul üzərindən yaxud da bölgələr üzərindən həyata keçirirlər. Bu bu daha çevik idarəetməni həll edə bilər.